Taloş və Ağdama getmək istəyənlər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, işğaldan azad olunmuş Taloş kəndi və Ağdam rayonuna keçməyə cəhd göstərən şəxslər saxlanılıb. Həmin şəxslər Tərtər rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində rayonun işğaldan azad olunmuş Talış kəndinə nəzarət postlarından kənar yollarla daxil olmaq istəyən Tərtər rayon sakinləri Talih Ağalarov və Əsəd Ağalarov saxlanılaraq polis şöbəsinə gətirilib. Keçirilmiş digər tədbirlər nəticəsində isə rayonun Qapanlı kəndində qurulmuş nəzarət postunda polis əməkdaşlarına tabisizlik göstərərək işğaldan azad edilmiş Ağdam rayonuna keçməyə cəhd göstərən şəxslər də saxlanılıb. Araşdırmalarla onların Tərtər rayon sakinləri Amin Əlibəyli və Talih İbrahimov olduğu müəyyən edilib. Həmin şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib olunaraq rayon məhkəmələrinə göndərilib.